Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şahli sadri ve yessir li emri ve vahlul ukdete min lisani yefkahu kavli. Allahumma allimna bima yenfa'una ve enfa'na bima allamtena ve zidna ilme ve ba'd. Muhterem Müslümanlar, Şeyh İbn Seymin Rahimahullah'ın Ehl-i Sünne ve Cemaat'ın Akidesi kitabının okunuşuna, onun tedrisine devam edirik. Şeyh hər də kitabın əvvəlində Allah Azə və Cəllənin ad və sifətlərinin isbatı üçün ayələr zikr etməyə davam edir ikinci dərsdə. Şeyh burada, ki bundan önceki dərsdə Allah Azə və Cəllənin bir neçə sifətinin isbatını zikr elədi, bundan sonra da gətirir ilk olaraq Allah Azə və Cəllənin ucalıq sifətinin isbatı haqqında danışır və gətirir ki, وَنُؤْمِنُ بِأَنَّ اللّٰهَ عَزَّ وَجَلَّ عَلِيٌّ عَلَى خَلْقِهِ بِذَاتِهِ وَصِفَاتِهِ. Biz iman gətiririk ki, Allah Azə və Cəllə qullarının üzərində, yəni Allah Azə və Cəllə ucadır, yəni bütün qulları üzərində, zatı və sifətləri ilə bütün qullarının üzərində ucarına ucalmışdır. Dedi ki, Allah Teala, لِقَوْلِهِ تَعَالَى, Allah Teala'nın bu sözünə görə ki, وَهُوَ الْعَلِيُّ الْعَظِيمُ, o uca və əzəmətlidir. Bəqara surəsi 255-ci ayə. Həmçinin Allah Teala buyurur ki, وَهُوَ الْقَاهِرُ فَوْقَ عِبَادِهِ وَهُوَ الْحَكِيمُ الْخَبِيرُ, o öz qullarının üzərindədir, o hər şey, o hikmət sahibi və hər şeydən xəbərdar olandır. Ən'am surəsi 18-ci ayə. Və burada Allah Azze və Cəllənin uluv sifətindən danışır. Bu məsələyə biraz toxunmaq istəyirəm ki, Allah Azze və Cəllənin uluvu, yəni ucalığı ümumiyyətlə 3 qismə bölünür. Birinci, Allah Azze və Cəllənin qədrinin ucaq olması, Allah Azze və Cəllənin qədrinin, əzəmətinin hər şeydən ucaq olmasıdır. Və bu məsələni demək olar ki, hər kəs qəbul edir. Bu məsələdə ixtilaf yoxdur. İkinci, Allah Azə və Cəllənin sifət uluğu sifə deyirlər, sifətin ucalığı. Yəni, Allah Azə və Cəllə sifətləri ilə ucadır. Və bu kəlməni də əhl-i sünnə də, əhl-i bidət də qəbul edir. Və bu məsələdə də əhl-i sünnə və əhl-i bidət arasında yəni, fərq yoxdur. Bütün müsəlmanların qəbul etdiyi bir şeydir. Üçüncü isə Allah Azə və Cəllənin zatının ucalığıdır. Allah Azə və Cəllənin özünün ucalığıdır. Və bu məsələdə bidət əhli, əhl-i sünnəyə müxalif olub. Və bunu yalnız əhl-i sünnə və cəmaat qəbul edir. Və onlar Allah Azə və Cəllənin ucalığını, uluv sifətini qəbul etmirlər. Və bunu qəbul etməyənlər özləri də iki qismə bölünüblər. Birinci qismlər insanlar deyirlər ki, Allah Azə və Cəllə haqqında deyirlər ki, o hər yerdədir. Göydə də, yerdə də, hər yerdə Allah Azə və Cəllədir. Və bu şəkildə güya bunlar Allaha məkan verməkdən qaçaraq özlüyündə Allah Azə və Cəlləyə məkan vermiş olurlar. İkinci qismi insanlar isə onlar deyir ki, biz demir ki, nə Allah nə göydədir, nə yerdədir, nə sağdadır, nə soldadır, nə ərşin üzərindədir, nə ərşdən aşağıdadır, nə yerə səmayanın bitəşikdir, nə ondan ayrıdır. Heç birini demirik deyir. Yəni, qısaca olaraq onlar yəni, sözlərindən çıxan olur ki, onlar Allah Azə və Cəlləni inkar edirlər. Və bu da bəzi cəhmiyyə fərqələridir. Amma Əhl-i Sünnə və Cəmaat deyir ki, Allah Azə və Cəllə hər şeydən uca ərşinin üzərindədir. Və Allah Azə və Cəllənin burada şeyh gətirir ki, Aliyyun alə xalqihi bizətihi. Burada bizətihi zatı ilə ucadır kəlməsi. Bu kəlməyə də toxunmaq istəyirəm. Bu, ümumiyyətlə, Əhl-i sünnə və cəmat, biz Qur'an və sünnəyə baxdıqda və həmçinin sahabələrin sözünə baxdıqda Allah Azə və Cəllə zatı ilə ucalıb və yaxud inşallah az sonra gələcək ki, ərşinin üzərinə zatı ilə istiva edin məsələsi. Bu kəlmədə zatı kəlməsini işlətmək əslində Qur'an və sünnədə varid olmayan bir kəlmədir, zat kəlməsi. Amma sonra əhl-i sünnə alimləri nə zaman ki gördülər ki, bidət əhli şübhə yayırlar, bidət əhli deyilir, bəli, Allah Azə və Cəllə ucadır. Allah Azə və Cəllə ucadır deyəndə, yəni onun sifətləri ilə ucadır qəsd edirlər. Allah Azə və Cəllənin zatının ucalığını qəbul etmirdilər. Ona görə də əhl-i sünnə alimləri o kəlməni artırdılar ki, yəni onunla bidət əhlinə İspat eləmək istədilər ki, biz ucadır deyəndə nəyi qəst edirik? Təbii, biz Allah Azə və Cəllənin ucalığının hər üç qismini qəbul edirik, amma əsas
yani mübahisə nöqtəsi bu olduğu üçün buna xüsusi diqqət göstərirlər. Və Allah Azə və Cəllənin ucalıq və necə də həmçinin gələcək ki, onun istifa bu barədə olan dəlillər var. İbn Qayyim Rahimullah buyurur ki, Nuneyyəsində gətirir ki, 2000 dəlil var. Quran, sünnətdə, ümumiyyətlə, icma, sahabələrin sözündə bu barədə 2000 dənə dəlil var. Və buna Allah Azze ve Celle'nin ucalığına hem Kur'an-ı Kerim'den ayeler delalet eder. Nece ki bu az önce okuduğumuz ayeler. Hemçinin sünnetten de deliller var. Sünnetler ister Peygamber sallallahu aleyhi ve sellem'in sözü olarak Sübhane Rabbiyel A'la demesi onun sözünden delildi. Hemçinin Peygamber sallallahu aleyhi ve sellem'in Hac'de Arafa'da elini yukarıya işaret ederek Allahümme işhed, Allah'ım şahit ol diyerek Allah Azze ve Celle işaret etmesi Allah Azze ve Celle'nin ucalıq sifətinin Peygamber sallallahu aleyhi ve sellem feili ilə ispatı idi. Həmçinin Muaviye ibn Həkəm radiyallahu anh'ın cariyəsini vurma qissəsi hər kəsin bildiyi bir qissədir. Necə ki Peygamber sallallahu aleyhi ve sellem cariyədən soruşur ki Allah hardadır? Deyir ki göydə, deyir mən kiməm? Deyir ki sən də Allahın Resulu Peygamber sallallahu aleyhi ve sellem Muaviye ibn Həkəm radiyallahu anh'a deyir ki o cariyənin azı dillə o mümin bir qadındır. Və hədis də Sahih Müslim'de keçir. Və bu da sünnədən olan isbatıdır. Həmçinin əhl-i sünnə alimləri bu məsələdə demək olar ki, yüzlərcə icmalar zikir olunub. Ümumiyyətlə, nə sahabələrdən, nə tabiinlərdən, nə ətba tabiinlərdən bir kəlmə belə varid olmayıb ki, Allah Azə və Cəllənin hər yerdə olmasını desinlər. Və buradan onun zatının ucalmadığını desinlər. Əksinə, bunun isbatı onların sözlərindən varid olmuşdur. Belə ki, məsələn, Ayşə radiyallahu anhadan gəlir ki, Ayşə radiyallahu anha Mücadilə surəsinin birinci ayəsində qadisə miyallah qavlələti cücədir və fizə ucihə və teştəki ilallah artıq Allah zühəri barədə səninlə mübahisə edən və Allaha şikayət edənin sözünü eşitdi. Bu ayənin təfsirində Ayşə radiyallahu anha deyir ki, Allah Azze ve Celle hem sana diye buyurur ki ben otağın bir küncündeydim. O kadın Peygamber sallallahu aleyhi ve sellem'in otağın diğer küncünde danışanda ben bazısını işitirdim ve bazısını işitmirdim. Ama Allah Azze ve Celle 7 kat semanın üzerinden, erişin üzerinden onların danışığını işitti. Yani şahit olan yerde bu ahırdı ki Ayşe radiyallahu anh Azze ve Celle'nin 7 kat semanın üzerinde olmasını ispat etmişti. Və həmçinin dəlillərdən dediyim kimi icmadan sonra ağılla isbat olunur. Quran, sünnət, icma sonra ağılla və ağılla isbat haqqında yəni biz onlara gətiririk ki ağıldan öncə daha doğrusu biz fitrətlə isbatı gətiririk. Fitrətlə isbat belədir ki hər bir insan ümumi olaraq yəni fitrətində odur ki, əgər insan dua etmək istəyərsə, dua edəndə əlini göyə qaldırır. Bu insanın fitrətindən olan bir şeydir. Dua edəndə göyə qaldırır. Hətta bizdə Azərbaycanlıda belə bir şey var ki, hətta bidət əhlinin özündən belə var, eşidə bilərsən ki, and içəndə deyir ki, göydəki Allah haqqı. Baxmayın, ama etiqadından soruşanda deyir ki Allah her yerdədir ama an içinde deyir ki göydeki Allah haqqı. Yani bu onun fitrətindən olan bir şeydir ve bu fitrəti o inkar edə bilməz. Həmçinin ağılla da Allah Azze ve Celle'nin göydə olmasının ispatı haqqında deyir ki məsələn biz inkar edənlərə deyir ki ümumiyyətlə deyin görək ucalıq sifəti kamil sifətdir yoxsa naqis sifətdir. Deyirlər ki onlar deyəcək ki kamil sifətdir. Deyir ki yaxşı Əgər bu kamil sifətdir. Allah Azze ve Celle kamil sifətlərlə vəsf olunub yoxsa naqis sifətlərlə? Əgər desə ki, naqis artıq küfr etmişdi. Desə ki, bəli kamil sifətlərlə vəsf olunub, o zaman onun Allah Azze ve Celle'nin ucalıq sifətini inkar etməyə heç bir yolu qalmır. Evet, və bu 5 sinifə bölürlər alimlər. Bu 5 sinifin içində dediyim kimi İbn Qayyim gətirir ki, 2000-ə yaxın dəlil vardır. Və bundan sonra şeyh, yəni ümumiyyətlə bu ucalıq sifəti haqqında alimlər getirir ki, bu ümumi ucalıq sifətidir. Bir də var bunun xüsusi ucalıq və o da xüsusi ucalıq isə Allah Azze və Cəllənin istiva sifətidir. Hasıl ki, o da ərşə ucalmasıdır. Və bu haqda da bundan sonra İbn Hüseymin Rahiməhullah getirir ki,
ونؤمن بأنه خلق السماوات والأرض في ستة أيام ثم استوى على العرش يدبر الأمر. Ve biz iman getiririk ki Allah Teala göyleri ve yeri 6 günde yarattı. Sonra erşin üzerine ucaldı. O her bir şeyi idare edir. Yunus suresi 3. ayet. وَاسْتِوَاءُهُ عَلَى الْعَرْشِ عُلُوُّهُ عَلَيْهِ بِذَاتِهِ Onun erşine ucalması, onun zatıyla onun üzerine yükselmesidir. عُلُوًّا خَاصًّا يَلِيقُ بِجَلَالِهِ وَعَظَمَتِهِ Allah Azze ve Celle'ye has olan bir ucalmaqdır ki, onun celalına ve azametine layık olan bir şekildedir. لَا يَعْلَمُ كَيْفِيَّتَهُ إِلَّا هُوَ عَزَّ وَجَلَّ Ve bunun keyfiyetini de Allah'tan başka hiç kəs bilmir. Ve burada da şeyh eyni kəlməni işlidir. Zat kəlməsini işlədir. Dedik ki, biz bunu sələflərdən bu varid olmayıb. Ama necə ki, şeyh Hüseymin Rahimullah bu kitabın şərhində gətirir ki, bunu etiqad edir ki, deyir ki, sələflər bunu işlətməyib. Ama biz bunu nə üçün işlədirik? Yalnız bidət əhlinə izah mənasında, onun bidət əhlinə bəyan etmək üçün ki, yəni biz isbat edəndə bunu qəsd edirik. Və burada istivanın mənasını getirir. Və istiva da dedik ki, xüsusi ucalıqdır və istiva ərşin üzərinə ucalmağa deyilir. Və bu xas ucalıqdır. Məsələn, insan deyə bilməz ki, Allah Azə və Cəllə göylərin üzərinə ucalıb, Allah Azə və Cəllə məxluqatın üzərinə istiva edib. Daha doğrusu göylərin üzərinə istiva edib, məxluqatın üzərinə istiva edib. Bunu demək olmaz. Çünki istiva yalnız ərşə xasdır. Ona görə buna xüsusi ucalıq deyirlər, ərş istivaya. Amma Allah Azze ve Celle ulu olması, yəni ulu sifəti isə, ümumi ucalığı isə, həm Allah Teala göylərin üzərinə ucadı, göylərdən də ucadı, bütün məxluqatın da üstündədir. Bu isə ümumi ucalıqdır, bütün məxluqatı şamil edir. Amma istiva isə yalnız xas ucalıqdır dediyimiz kimi, bu ərşə xasdır. Allah Azze ve Celle erşin üzerine istiva edib, erşin üzerine ucalıb. Ve istivanın da mənası ərəb dilində iki yere bölünür. Mütləq olan var, bir de qeydmən olan var. Mütləq mənası kamillik mənasındadır. Kamil oldu deyə mənasındadır. İstiva kəmulə mənasında, yəni kamil oldu mənasındadır. Bu mütləqdir, yəni heç bir hərfi cərlə, yəni hər hansı bir hərflərlə gəlməzsə, mütləq olaraq gəlsə bu mənada işlənir. Və ikinci qism isə qeydlə gələrsə, hərfi cərlərlə gələrsə, yəni o ədadlarla gələrsə. Və bu hansı ədadlardır? Və bu da Quran-ı Kərimdə neçə ədadla varid olub? 3 ədadla varid olub. Ya aleyhlə gələrsə, istəva aləl arş, ərşə istiva etdi. Və bunun mənası sələflərdən 4 dənə mənası gəlir. Uluv mənasında gəlib, istəva aleyhlə gələrsə. İstəvə alə ədatı ilə gələrsə, ucalmaq deməkdir, irtifa yüksəlmək, saidə çıxmaq, və istəqarra qərar tutmaq. Bu dörd mənanın dördü də sələfdən varid olub. Baxmayaraq ki, ən məşhuru, yəni əsas məna olaraq ərəb dilində uluv, yəni ucalıq mənasındadır. İkinci məna, əgər ilə ilə gələrsə, istəvə ilə səmə, sonra səmaya tərəf istiva ilə, yəni qasadır. Ona tərəf yönəlmək qast, burada qast dedikdə, yəni yönəlmək mənasındadır. Üçüncü mənası isə vavla gələrsə, istəva və kəzə, məsələn, bir şey və istəva edərsə, vavla gələrsə, istəva sözündən sonra, burada isə bərabər olmaq mənasındadır. Və biz Allah baxarıq, əgər Quran-ı Kərimdə ayələrə baxsaq və sünnədə gələn, bu haqda gələn dəlillərə baxsaq, görərik ki, Allah Azəbə gələn ərşə istivası, alə ilə gəlib, alə ədatı ilə gəlib və bu da onun deməli ucalıq mənasındadır və onun üzərinə yüksəlmək mənasındadır və bunun ikinci bir mənası yoxdur. Onun hökmü altına alındı mənası nə Quranda, nə sünnətdə, nə ərəb dilinin əsasında belə bir məna yoxdur. Və sonra Şeyx Rahimullah davam edirik və buyurur ki, Və deyir ki, وَنُؤْمِنُ بِأَنَّهُ تَعَالَ مَا خَلْقِهِ وَهُوَ عَلَى عَرْشِهِ يَعْلَمُ أَحْوَالَهُمْ وَيَسْمَعُ أَقْوَالَهُمْ وَيَرَى أَفْعَالَهُمْ وَيُدَبِّرُ أُمُورَهُمْ وَيَرْزُقُ الْفَقِيرَ وَيَجْبُرُ الْكَسِيرِ يُؤْتِي الْمُلْكَ مَنْ يَشَاءُ وَيَنْزِعُ الْمُلْكَ مِمَّنْ يَشَاءُ وَيُعِزُّ مَنْ يَشَاءُ وَيُذِلُّ مَنْ يَشَاءُ
bi yedihil hayr ve huve ala kulli şeyin kadir. Şeyh burada rahimahullah birinci Allah Azze ve Celle'nin ucalığını, ümumi ucalığını, sonra hususi ucalığını zikrettikten sonra Allah Azze ve Celle'nin kullarıyla olmasının ispatını da onunla beraber zikredip. Çünkü bazı insanlar var ki cahilliklerinden bunun ikisinin arasında ziddiyet olduğunu zannediyor ki nece Allah Teala hem kullarıyladır o da aynı zamanda o erşin üzerinde her şeyden uzadı nece olur deyir. Ve şeyh burada onun ispatını zikretmek istiyor ki birinci tekrar edir getirir ki Allah Azze ve Celle her şeyden uzadı ve o erşin üzerine ucalmıştır. Ve sonra getirir ki ve nu'minu bi ennehu teala ma halqihi ve huve ala arşih. Ve biz aynı zamanda iman getirir ki Allah Teala erşinin üzerinde olduğu halda kullarıyla yaratılmışlar, yaratıklarıyla beraberdi. Nece beraberdi? Ya'lemu ahvalahum, onların hallarını bilir. Ve yesma'u aqvalahum, sözlerini işidir. Ve yara ef'alahum, ettiği emelleri görür. Ve yudebbiru umurahum, onların işlerini idare eder. Ve yarzuqul fakir, kasıbı ruzu verir. Ve yecburul kesir, zayıfe yardım edir. Yu'til mulke men yeşâ ve yenzi'ul mulke min men yeşâ. İstediğine mülk verir, istediğine mülkü alır. Ve yu'izzu men yeşâ ve yuzillu men yeşâ. İstediğini izzetli edir, istediğini zelil edir. Bi yedihil hayr ve huve alâ kulli şeyin kadir. Bütün hayırlar onun elindedir ve o her bir şeye kadirdir. Ve bu şekilde Şeyh Rahimahullah Allah Azze ve Celle'nin maiyye sıfatını ve burada maiyye kullarıyla beraber olma sıfatının ispatını getirir. Ve Ehl-i Sünne ve Cemaat'ın necik Ehl-i Sünne ve Cemaat Allah Azze ve Celle'nin ucalık, ulu sıfatını ispat edir. Ve istiva sıfatını ispat edir. Ben bir tane istiva ile ulu barada bir şey de kaydedildim. Unuttum onu demeyi ki. Ulu sıfati bunu ben hemşe bilmemiz, farklandırmamız lazımdır. Allah Teala'nın ulu sıfati ucalığı, az ki ümumi ucalık bu Allah Azze ve Celle'nin zatı sıfatlarındandır. Allah Azze ve Celle'nin zatı sıfatlarındandır. Ama istiva sıfati ise, hususi ucalık dediğimiz istiva sıfati ise Allah Azze ve Celle'nin fiili sıfatıdır. Bu burada nece ki Ehl-i Sünne vel Cemaat Allah Azze ve Celle'nin ulu sıfatını, istiva sıfatını ve diğer sıfatları ispat edildi. Aynı zamanda Allah Azze ve Celle'nin maiyye sıfatını, yani kullarıyla birge olma sıfatını ispat edilir. Ama bu birge olmanın hansı manaları var? Ehl-i Sünne ve Cemaat bu meselede beyan edirler ve danışırlar ki Allah Azze ve Celle'nin maiyyesi iki yere bölünür. Birinci maiyye ümumidir. Ümumi maiyyedir. Yani Allah Azze ve Celle bütün kullarıyla beraberdir. Allah Azze ve Celle bütün kullarıyla nece beraberdir? Onları ehate etmekle, onları görmekle, onları işitmekle, onların hallarından haberdar olmakla Allah Azze ve Celle kullarıyla beraberdir. İkinci maiyye ise Allah Azze ve Celle'nin bazı kullarıyla beraber olmasıdır. Allah Azze ve Celle'nin bazı kullarıyla beraber olmasıdır. Ve bu da has beraberlikti ki ve bunun da manası Allah Azze ve Celle'nin yardımı ve onlara kömek etmesi manasındadır. Ve bu da özlüğünde iki yere bölünür. Allah Azze ve Celle'nin vesf sahipleriyle beraber olması. Necə ki Allah buyurur ki İnnallaha ma'as sabirin. Allah Teala hakikaten Allah sabredenlerledir. Burada Allah Azze ve Celle sabır vesfini getirir ve sabredenlerle birgedir. Yani onlara yardımıyla, onlara kömeğiyle Allah Azze ve Celle onlarladır. İkinci ise şəxslərlədir. O da ki, mesela Allah Teala buyurur ki, mesela Musa Aleyhisselam diyor ki, Kelle inne me'ye Rabbi seyahdin. Xeyr, Rabbim mənimlədir, o məni hidayet edəcək. Necə ki, Peygamber sallallahu aleyhi ve sellem mağarada olanda, Abu Bakr radiyallahu anh deyir ki, La tehzen inna Allahe ma'ana. Bakara suresinin 40. ayetinde sevilmişse. Evet, estağfurullah. Tövbe suresinde Allah Teala buyurur ki Peygamber sallallahu aleyhi ve sellem'in kıssasını bize haber verir ki o öz dostuna dedi ki hüzün etme Allah bizimledi. Ve bu beraberliği bizimle olma nedir? Dedik ki yardım demekti. Ve bu Arap dilinde bunun da ispatı var. Arap dilinde mesela deyirler, deyirsen ki mən filan kəs bir mektup yazırsan uzak bir şehirde olan adama ürək dirək verir, məktub yazırsan ki, bu ərəb dilində, bütün dillərdə də var, deyirsən ki, qorxma, mən səninləyəm.
Yani sen həmin adamın yanında değilsen. Yani seninleyim demek məqsəd, yardımınla, onun halından soruşmakla ve ona kömək etmekle onunla olduğunu beyan edirsən. Ve mənim için Ərəb dilinde mesela gelir ki, biz gedirik ve ay da bizimlədir. Gece yol gedirik biz ve ay da bizimlədir. Yani ay, insanlar yerde yol gedir ama ay göydədir. Yani insan getdikcə ay da onunla beraber getdiyini görür ve deyir biz gedirik ve ay da bizimlədir. Ama ay insanla seninle beraber aynı yerde değilsen. Allah'tan onu göydə yaradın. Ama sen burada bizimle demekte yani bu beraber gitmekten maksat yani onların bir yerde olması, birbirine karışması manasında qəsd olunmur. Deməli, məiyyənin, Allah Teala'nın bir iki kulları ile birlikte olmasının dedik ki iki manası var. Biri ümumidir. Allah Teala'nın her bir şey ahate etmesi, görmesi, bilmesiyle. İkinci de o bazı kullarına hususi məiyyədir ki, hususi beraberlikte o da onlara yardım etmesiyledir. Ve sonra şeyh getirir ki bunu təqrir edəndən sonra deyir ki وَمَنْ كَانَ هَذَا شَأْنُهُ كَانَ مَا خَلْقِهِ حَقِيقَةً Kimin halı belə olarsa o həqiqi olaraq qulları ilədir. وَإِنْ كَانَ فَوْقَهُمْ عَلَى عَرْشِهِ حَقِيقَةً Baxmayaraq ki o ərşinin üzerinde onların üzerindedir. Həqiqi olaraq. Ve delil olarak getirir ki لَيْسَ كَمِثْلِهِ شَيْءٍ وَهُوَ السَّمِيعُ الْبَصِيرُ Onun mislinde heç nə yoxdur. O her şeyi eşiden ve her şeyi görendir. Şura surası 11. ayet. Ve getirir ki Şeyh Rahimullah buyurur ki وَلَا نَقُولُ كَمَا تَقُولُ الْحُلُولِيَّ مِنَ الْجَهْمِيَّةِ وَغَيْرِهِمْ اِنَّهُمْ مَا خَلْقِهِ فِي الْأَرْضِ Biz hululilerin dediğileri kimi demirik ki, cehmiyeler ve başkalarının dediği kimi demirik ki, o yerde kulları ile beraberdi. وَنَرَى أَنَّ مَنْ قَالَ ذَٰلِكَ فَهُوَ كَافِرٌ اَوْ ضَالٌّ Biz etiqad edirik ki, kim bunu deyərsə, o ya kafirdir, ya zəlalət əhlidir. لِأَنَّهُ وَصَفَ اللّٰهَ بِمَا لَا يَلِيقُ بِهِ مِنَ النَّقَائِسِ Çünki o, Allah'ı layık olmadığı bir naqis, Allah Azze ve Celle'nin naqis sifətlərlə vəsf etmişdir. Və Şeyx bunun şərhində, bu cümlənin şərhində, bu kitabın şərhində deyir ki, burada cəhmiyyələr deyəndə ümumi olaraq cəhmiyyə vəsfi getirir. Təbii bura əşariler de bura daxildir, metrudiler de. Yani Allah Azze ve Celle'nin göydə olmasını inkar edən bütün firqələr, Allah her yerde de deyən bütün firqələr bura daxildir. Biz onların dediğini demirik. Ve burada getirir ki, ya kafirdir, ya zalalettir. Ve Şeyh getirir ki, eğer ona hüccət qalxarsa, o kafir olar. Ya hüccətsiz isə ən az halı o zəlalət əhli sayılır. Və Şeyh bundan sonra gətirir Allah Azze ve Celle'nin məiyyə sifətinin isbatından sonra beraber olması, qulları ilə beraber olmasının sifətinin isbatından sonra Şeyh Rahimullah Allah Azze ve Celle'nin dünya səmasına emmə sifətinin, hası ki bu da feili sifətlərdəndir, dünya semasına inme sifatinin ispatını zikredir ve buyurur ki وَنُؤْمِنُ بِمَا أَخْبَرَ بِهِ عَنْهُ رَسُولُهُ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ اَنَّهُ يَنْزِلُ كُلَّ لَيْلَةٍ اِلَى سَمَاءِ الدُّنْيَا Ve biz iman getiririk ki necə ki onun hakkında Peygamber sallallahu aleyhi ve sellem haber verib ki Allah azze ve celle her gece dünya semasına inir. Ennehu yenzilu kulle leyletin ila sema'i dunya hine yabqa thuluthu leyl ahir. Gecenin ahır üçte biri kaldıkta her gece Allah Azze ve Celle dünya semasına nazil olur. Ve bu nazil olma sıfatı hakkında bu hadiste bu hakta hadis getirir ki ve feyekul Allah Teala buyurur ki men yed'uni feestecibe leh. Kim bana dua eder onun duasını kabul edeyim. Men yes'eluni fe u'tiye. Kim benden isteyirse ona vereyim. Men yestağfiruni fe ağfira leh. Kim benden bağışlanma dileyirse onu bağışlayayım. Hadisi İmam Bukhari ve İmam Müslim rivayet etmiştir. Ve bu Allah Azze ve Celle'nin nuzul sıfatıdır. Dünya semasına inmesidir ki ve bu haktada Allah 30'dan artık sahabeden bu varid olur ve bu meselede Ehl-i Sünnet ve Cemaat alimleri icma ediblər ve bu nuzul sifəti de Allah Azze ve Celle sabit olan sifətlərdəndir ve bunu da bidət əhli inkar edir ve Ehl-i Sünnet alimleri de onlara cevap vermişti. Ve bundan sonra Şeyh Rahimahullah getirir ki Allah Azze ve Celle'nin kıyamet günü kullar arasında hüküm vermek için gelmesini Allah Azze ve Celle'nin itiyen yani gelmek sifətinin ispatını
zikredir ve buyurur ki: "Ve nu'minu bi ennehu subhanahu ve taala yati yawmal ma'ad lil fasl beyne'l ibad." Ve biz iman getiririz ki Allah subhanahu ve taala kıyamet günü kullar arasında hüküm vermek için gelecektir. Li kavlihi teala, Allah Teala'nın bu sözüne göre ki: "Kelle izâ dukketil ardu dekken dekke ve câe rabbuk vel melekü saffen saffa ve cîe yevme izin bi cehennem yevme izin yetezekkarul insânu ve enne lehu zikra." Allah Teala buyurur ki: "Hayır, ile ki yerler zeye gelip parça parça olacak, o zaman senin Rabbin gelecek ve melekler de sef sef düzülmüş olacak. Ve cî'e yevme izin bi cehennem. O gün cehennem getirilecek. Yevme izin yetezekkarul insan. Ve o gün insan günahlarını hatırlayacak. Ve enne lehu zikra. Lakin bu hatırlamanın ona bir faydası, ne faydası var?" Fecr suresi 21-23. ayeler. Ve bundan sonra getirir Şeyh Allah Azze ve Celle'nin irade, istek sıfatının ispatı hakkında danışır ve buyurur ki: "Ve nu'minu bi ennehu teala fe'alun lima yurid." Biz iman getirir ki Allah Teala istediğini edendir. O Rabbin istediğini edendir. Hud suresi 107. ayet. "Ve nu'minu bi enne iradetehu teala nevan." Ve iman getirir ki Allah Teala'nın iradesi, isteği iki kısma bölünür, iki yere bölünür. Birincisi getirir ki kavniyetun, kavni iradedir. Allah Azze ve Celle'nin kavni iradesi, kavni isteğiydi. Ve bu ne demektir kavni? Deyir ki yega'u bin biha muraduhu. Allah Azze ve Celle bir şey isteyirse o baş vermelidir. Yani kavni irade dedikte ne diye? Allah Azze ve Celle bir şey isteyirse o mutlak baş vermelidir. Ve la yelzemu en yekuna mahbuben lehu. Ve şart değil ki o Allah'ın sevdiği şeylerde baş versin. Mesela Allah Azze ve Celle bir kulun, bir mümin kulunun canını almak istiyor. Kovni olarak onun canını almak istiyor. O baş verecek mütlak. Filan saatte, filan dakika, filan saniyede filan kulun, filan mümin kulunun canı alınsın. Bu baş verecek. Ama Allah Azze ve Celle o öz özlüğünde bir kuluna mesela veyahut ona hastalık gelsin. Allah Azze ve Celle veyahut ona herhangi bir imtihan gelsin. Herhangi bir musibet gelsin. Allah Azze ve Celle onu, o mümin kuluna o musibeti istemir. Yani sevdiği bir şey değil. Ama Allah Azze ve Celle kovin olarak bunu isteyirse bu mutlak baş verecek. Ve bu da diyor ki ve hiyelleti bi ma'nel meşiye. Ve bu meşiyen manasındadır. Bakın belki Azerbaycan dilinde her ikisi meşiyede, iradede istek kime tercüme olunur. Ama meşiye başka bir şeydi. Allah Teala Kur'an inince ki alemde ki ma şa Allah kan ve ma lem yeşa lem yekun. Allah ne isterse baş verer, ne istemezse baş vermez. Yani bu meşi eden maksat ne diye? Kavni iradedir. Ka kavlihi teala, nece ki Allah Teala'nın diye buyurduğu kimi, ve lev şa Allahu ma qtatalu velakin Allah yef'alu ma yurid. Eğer Allah isteseydi onlar birbiriyle vuruşmazdılar. Lakin Allah istediğini edir. Bakara suresi 253. ayet. O ikinci ayet Allah'ta buyuruyor ki: "İn kâne Allah yurid en yugviyekum huve rabbukum." Eğer Allah sizi azdırmak isteyirse o sizi azdırar. Ve o sizin Rabbinizdir. Hud suresi 34. ayet. Bu birinci demeli hansı iradedir? Kavni irade. Kavni iradenin iki vəsfini zikirlədi. Dedi ki, birincisi o mütləq baş verməlidir. İkincisi de şərt deyil ki Allah Azze ve Celle'nin sevdiği şeylerde olsun. Allah Teala'nın sevdiği şey de olabilir, sevmediği de olabilir. İkincisi ise necə ki mesela Allah Teala buyuruyor ki yer üzerinde mesela insanların fesat töretmesi. Allah Teala bunu istiyor. Kovni olarak istiyor. Ama Allah Azze ve Celle yeryüzünde fesat törenmeyi şer'i olarak yani sevir mi? Hayır. Allah Teala fesadı sevmez. Demeli bu kovni olarak baş verir. Ama Allah Azze ve Celle'nin şart değil ki onu Allah Azze ve Celle'ye sevimli bir amel olsun. İkinci kısım ise getirir ki ve şer'iyyetun şer'i iradedir. La yelzemu biha vuku'ul murad. Allah Teala istediğinin
baş vermesi şart değil. وَلَا يَكُونُ الْمُرَادُ ف۪يهَا اِلَّا مَحْبُوبًا لَهُ. Bu birincinin eksidir. Bu yalnız Allah'ın sevdiği şeylerde olur. Ama şart değil ki baş versin. Diye ki la yelzemu biha vuku'l murad, onun baş vermesi şart değil. Ve la yekunu'l murad fiha illa mahbubun. Ve bu da yalnız Allah'ın sevdiği, onun sevdiği şeylerde baş verir. Kagavlihi Teala, Allah Teala buyurur ki: "Vallahu yuridu en yetubu aleykum." Allah Teala ister ki sizin tövbelerinizi kabul etsin. Nisa suresi 27. ayet. Yani Allah Teala herkesin tövbesi, ama herkes tövbe eder mi? Allah Teala bütün insanların hidayetini isteyir. Şer'i olarak. Ama kovni olarak bu baş verir mi? Hayır. Demek Allah Teala insanların hidayeti Allah'a mehbub, sevimli olan bir ameldi. Ama bu herkesten baş verir mi? Hayır. Şart değil ki herkesten baş versin. Yani bu demeli kovni değil. Bundan sonra şeyh getirir ki: "وَنُؤْمِنُ بِأَنَّ مُرَادَهَا الْكُونِ وَالشَّرْعِ تَابِعٌ لِحِكْمَتِهِ." Ve biz iman getirir ki Allah Teala'nın şer'i iradesi de, kavni iradesi de onun hikmetine tabidir. فَكُلُّ مَا قَضَاهُ كَوْنًا, Allah Teala'nın kevri olarak hüküm verdiği her bir şey, اَوْ تَعَبَّدَ بِهِ خَالْقَهُ شَرْعًا فَاِنَّهُ لِحِكْمَتِهِ, yahut da onun kulları şer'i olarak o kullarını ibadet ellettirdiği her bir emel Allah'ın hikmetiyledir. Ve ala vefkil hikme, ve onun hikmeti üzerindedir. Sevaen alimne minha ev ma na'lem, İster biz bunu bilek yahut da bilmeyek. Ev tekasırat vukuluna an derik, yahut da bizim aklımız onu derk etmekte nakıs kalsın. Fark etmez. Biz o hikmeti bilsek de bilmesek de biz iman getirmeliyiz ki Allah Teala'nın bütün fiilleri, bütün verdiği hükümler, onun iradesi, ister kovni ister şer'i, hamısı onun hikmetiyle olur. Onun bazılarını, hansı hikmetler var, bazılarını olabilsin bize beyan olunup, olabilsin ki biz bilmeyiz. Ama biz iman getirmeli ki o mütlak hikmeti var orada. Ve getirir ki delil olarak ki: "Eleysallahu bi ehkemil hakimin." Meğer Allah hakimlerin yahut hikmetlilerin en üstünü değil mi? Yani hikmet sahiplerinin en üstünü Allah Azze ve Celle değil mi? Ve Tin suresinin 8. ayesi. Yani Allah Azze ve Celle'nin hikmetinin ispatı var. Hemçin Allah Teala buyurur ki: وَمَنْ اَحْسَنُ مِنَ اللّٰهِ حُكْمًا لِقَوْمٍ يُوقِنُونَ, Allah'tan, yani yakınlıkta olan bir kavim için Allah'tan daha güzel hükümlü, daha hikmetli, daha güzel hikmetli kim ola bilər? Maide suresinin 50. ayəsi. Ve bundan sonra Şeyh Rahimahullah Allah Azze ve Celle'nin sevme sifatının ispatını getirir. Ki Allah Azze ve Celle'nin sevme sifatının ispatı hakkında Allah Ta'ala diyor ki: "وَنُؤْمِنُ بِأَنَّ اللّٰهَ تَعَالَى يُحِبُّ اَوْلِيَاءَهُ وَهُمْ يُحِبُّونَهُ." Ve biz iman getiririk ki Allah Teala kullarını, Allah Teala dostlarını, evliyaları sevir ve onlar da Allah'ı severler. Allah Teala buyuruyor ki: "Kul in kuntum tuhibbun Allah'a fettebi'uni yuhibbukumullah." Diyor ki: "Eğer siz Allah'ı seviyorsanız bana tabi olun." Yani Peygamber sallallahu aleyhi ve selleme tabi olun. Allah da sizi sevsin. El İmran suresi 31. ayet. Veya Allah Teala 2. ayet buyuruyor ki: "Fesevfe ye'tillahu bi kavmin yuhibbuhum ve yuhibbunah." Allah Teala ondan sonra öyle bir kavim getirer ki Allah onları sever, onlar da Allah'ı sever. Ve bu da Maide suresi 54. ayet. Ve Allah Teala buyuruyor ki: "Vallahu yuhibbus sabirin." Allah Teala sabredenleri sever. El İmran suresi 146. ayet. Allah Teala buyuruyor ki: "Ve'aqsitu innallaha yuhibbul muqsitin." Adil olun. Hakikaten Allah adil olanları sever. Hucurat suresi 9. ayet. Allah Teala buyuruyor ki: "Ve'ahsinu innallaha yuhibbul muhsinin." Yaxşılıq edin. Hakikaten Allah yaxşılıq edenleri sever. Bakara suresi 195. ayet. Ve bu ayelerin hamısında Allah Azze ve Celle'nin mehabbet sifatının ispatı var. Allah Azze ve Celle'nin sevgi sifatının, yani sevmesinin ispatı var. Ve bu sevgi hem Allah'tan hem de kuldan Allah'a olur. Necə ki az önce dedik ki onlar Allah'ı, Allah da onları sever.
Və Allah Azze ve Celle sevginin qismləri var. Necə ki, İbn Qeyyim Rahimullah gətirir. Sevginin qismləri, gətirir ki, 10 dənə qismi var. Ondan yalnız Allah Azze ve Celle'ye 3'ü aid olunur. Birincisi, xullə, xəlillik. Vəttəxəz Allah İbrahimə, xəlillə, həqiqətən Allah İbrahimi özünə xəlil götürdü. Və bu xəlillik ən ali mərtəbəsidir, ən uca mərtəbəsidir. Sevginin ən uca, ən üstün mərtəbəsidir. Allah Teala qullarından İbrahim Aleyhisselam'ı və yalnız Muhammed Sallallahu Aleyhi ve Sellem bu ikisini özünə xəlil olaraq seçibdir. Xəlillik mərtəbəsində bu iki qulunu seçib. İkinci gəlir məhəbbət, bilincə ki bu ayələrdə keçir. Bu ayələrdə keçir Allah Teala'nın sevməsi, məhəbbət sifəti. Üçüncü isə el-vədud. O da sevginin növlərindəndir. Və huvəl gafurul vədud, vud sifəti. Yəni o da sevmək mənasında Azərbaycan dilində o şəkildə tərcüm olunur. Bu üçü Allah Azəvə Cəlləyə nisbət olunur, çünki Nasda gəldiyi üçün. Bundan başqası Allah Azəvə Cəlləyə nisbət etmək haramdır. Məsələn, insanların dilində yayılmış olduğu kəmi sən deyilir ki, Allah eşqinə. Eşq sevginin bir növüdür. Amma İbn Qeyyim Rahimullah gətirir ki, eşq şəhvətlə olan bir sevgidir. Və bu yalnız insanın zövcəsinə aid olan bir sevgi ola bilər. Eşq. Ona görə də bir insanın Allah eşqin deməsi təhlükəli bir kəlimədir. Yaxud eşqin, yəni ki, bəzi cahillər deyirlər ki, eşq yalnız Allaha aiddir, bunu zövciyə eşqim, aşqım demək olmaz deyənlər var. Yəni, bu sufilərin eytiqadıdır. Əhlüsünnə vəl cəmaatın belə bir eytiqadı yoxdur. Əhlüsünnə vəl cəmaatın eytiqadı odur ki, eşq şəhvətlə olan sevgi olduğu üçün yalnız insanın həyat yoldaşına aid olan sevgidir. Və bunu Allaha aid etmək isə haramdır və bu Allaha aid edilməz. Və bundan sonra Şeyx Rahimullah gətirir ki, Allah Azəvə Cəllənin razı qalma sifətinin isbatından danışır. Və buyurur ki, وَنُؤْمِنُ بِأَنَّ اللَّهَ تَعَالَى يَرْضَى مَا شَرَعَهُ مِنَ الْاَعْمَالِ وَالْاَقْوَالِ وَيَكْرَهُ مَا نَهَا عَنْهُ مِنْهَا Və biz iman getirir ki, Allah Ta'ala şəriyyət buyurduğu, bizə buyurduğu əməllərdən və sözlərdən razı qalar və qadağan etdiklərinə isə ikrah edər. Allah Ta'ala buyurur ki, اِنْ تَكْفُرُوا فَاِنَّ اللّٰهَ غَن۪يٌ عَنْكُمْ وَلَا يَرْضَ لِعِبَادِهِ الْكُفُرِ Əgər siz küfür edərsinizsə, bilin ki, Allah sizə möhtac deyildir. O, qullarının küfür etməsinə razı deyil. وَاِنْ تَشْكُرُوا يَرْضَهُ لَكُمْ Əgər şükür edərsinizsə, ona görə sizdən razı qalar. Zümer suresi 7. ayə. Başqa ayədə Allah buyurur ki, وَلَكِنْ كَرِهَ اللّٰهُمْ بِعَاسَهُمْ فَثَبَّطَهُمْ وَقِيلَ قُعُدُوا مَعَ الْقَاعِدِينَ Əgər onlar döyüşə çıxmaq istəsəydi mütləq, yəni ayədə əvvəlində gəlir ki, amma Allah Taala deyir onların döyüşə getməsini istəmədi və onları saxladı və onlara deyildi ki, evdə oturanlarla bərabər siz də oturun. Tövbə surəsi 46-cı ayə. Və şeyx buyurur ki, Allah Taala razı qalma sifətindən danışandan sonra birinci əməlləri və feilləri zikr edəndən sonra Gətirir ki, edənlərin özlərindən, əməlin özündən də razıdır, əməli edəndən də Allah Təala razı qalır. O buyurur ki, وَنُؤْمِنُ بِأَنَّ اللَّهَ تَعَالَى يَرْضَ عَنِ الَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ Və biz iman gətirir ki, Allah Təala iman əməli gətirib, salih əməl işləyənlərdən də razıdır. Allah Təala buyurur ki, رَضِيَ اللَّهُ عَنْهُمْ وَرَضُوا عَنْهُ Onlar, Allah onlardan razı qaldı, onlar da Allahdan razı qaldı. Beyyinə surəsi 8-ci ayə. وَنُؤْمِنُ بِأَنَّ اللَّهَ تَعَالَى يَغْضَبُ عَلَى مَنْ يَسْتَحِقُّ الْغَضَبَ مِنَ الْكَافِرِينَ وَغَيْرِهِمْ Və biz iman gətirir ki, Allah Ta'ala qəzəbə layiq olan kafirlər və başqalarına qəzəblənir. Allah Ta'ala buyurur ki, bu haqda اَظَّانِّينَ بِاللَّهِ ظَنَّ السَّوْءُ Allah haqqında bizdən edənlər عَلَيْهِمْ تَدَائِرَةُ السَّوْءُ Onların pis niyyəti özlərini belaya salsın. وَغَضِبَ اللَّهُ عَلَيْهِمْ Allahın onlara qəzəbi tutmuşdur. Fəth surəsi 6-cı ayə. Başqa bir ayədə Allah Təala buyurur ki: "Vələkin mən şərəhə bil-küfr sadran fə aləyhim ghadabun minəllahi və ləhum əzabun azim." Kim iman gətirdikdən sonra küfrə qəlbini açarsa, Allahın qəzəbi onun üzərinə olsun və onlar üçün əzəmətli bir əzab vardır. Nəhl surəsi 106-cı ayə.
Və burada da Allah Teala'nın qəzəb sifətinin isbatını şeyx bizə bəyan edir ki, Allah Teala qəzəblənir və Allah Azze ve Celle'nin qəzəbi ona layiq olan bir şəkildədir. وَنُؤْمِنُ بِأَنَّ اللّٰهَ بِأَنَّ لِلّٰهِ تَعَالَى وَجْهًا مَوْصُوفًا بِالْجَلَالِ وَالْإِكْرَامِ Biz iman getiririk ki, Allah Azze ve Celle'nin keramet ve ucalıqla, əzəmət və kəramətlə vəsf olunan sifəti var, üzü vardır. Və yəbqa vəchu rabbikə zul cəlal və ikram. Allah təala buyurur ki, ancaq Rəbbinin əzəmətli və kəramətli üzü qalacaq. Rəhman surəsi 27-ci ayə. Allah Azze ve Celle üzünün sifəti Quran, sünnə, icma ilə sabitdir. Və o da Allah Azze ve Celle, necə ki başqa sifətlərdə deyirik, Allah Azze ve Celle'yə layiq olan bir şəkildədir. ونؤمن بأن لله تعالى يدين كريمتين عظيمتين. Sonra şeyh Allah Azze ve Celle'nin əlinin isbatı haqqında, iki əlinin isbatı haqqında buyurur. Və buyurur ki, biz iman gətiririk ki, Allahın iki hörmətli və əzəmətli əli var. Və dəlil olaraq da buyurur ki, Allah Teala buyurur ki, bəl yədəhuma bisultatən yunfiqu keyfə yəşə. Xeyr, Rəbbinin hər iki əli açıqdır, istədiyi kimi infaq edir, xərcləyir. Maidə surəsi 64-cü ayə. Başqa ayədə Allah Teala buyurur ki: "Və mə qədərullah haqqı qədri vəl-ardı cəmiən qabdatuhu yevməl-qiyaməti vəs-səmavatu matviyyatun biyəmini subhanahu və ta'ala əmmə yüşrikun." Allah Teala buyurur ki, onlar Allahı haqqı ilə dəyərləndirmədilər. Vəl-ardı cəmiən qabdatuhu yevməl-qiyaməti, qiyamət günü yer onun ovucunun içində olacaq. Vəs-səmavatu matviyyatun biyəmini və göylər də sağ əli ilə Allahın büküləcəkdir. Sağ əli ilə büküləcəkdir. Subhanahu və tealə əmmə yüşrikun. Allah ona şərik qoşanlarından uca və münəzzəhdir. Zümər surəsi 67-ci ayə. Burada Allah Teala'nın əlinin bu ayədə isbatı var. Və bundan sonra şeyx rahimehullah yenə də başqa sifətlərin isbatı haqqında danışır. Allah Teala'nın gözünün isbatı və eyni zamanda Allah Azze ve Celle'ni qiyamət günü görmək və s. bu kimi sifətlərin isbatı haqqında danışır. Bu haqda da inşallah gələn dərsimizdə zikr edəcək. Allah təala istəyirəm ki, bizi eşidib faydalananlardan eləsin. Eşidib yaxşına tabe olanlardan eləsin. Subhanakallahumma bihamdik. Əşhədən lə ilə illə əstəğfiruka və ətubu ilik.